Dəyərli izləyicilər, hər vaxtınız xeyirli olsun. Bu gün sizlərə Xırdalan şəhərində qanuni 3 otaqlı 105 kvadrat metr sahəyə malik gözəl bir mənzil çəkib təqdim etməyə gəlmişəm. Mənzilimiz Xırdalan şəhərində Avpark yaşayış kompleksi yaxınlığında yerləşən yeni tikili 8 mərtəbəli binanın 6-cı mərtəbəsində yerləşir. Orijinal 3 otaq, əla təmirli belə bir mənzildir. Bax, burada yerləşdirilib yataq otağı. Ətraflı sizlərə göstərəcəm. Polu parketdir, istilik sistemi kombidir, binada qaz su işıq daimidir, mənzilimiz kupçalıdır. 2 balkonu var, bir balkona 2 yerdən giriş çıxış var, digər balkonda ayrıca girişi var. Dəyərli izləyicilər, deməli bu hissə oldu yataq otağı. Bütün otaqlara girişlər dəhlizdəndir. Dəhlizdə qəti itki yoxdur. Dəhliz boyunca otaqlara hər birinə girişdir və hər birinə pəncərə düşür. Bu hissədə növbəti yataq otağıdır. Gördüyünüz kimi genişlik, hər bir şey öz yerində. Burada yerləşdirilib qonaq otağımız. 2 pəncərəsi var dəyərli izləyicilər qonaq otağının. Təmiri ideal təmir olunub. Hələ təkcə kiçik bu detay deyim, bu ramkalar belə gipsdəndir. Pol parket ideal bir təmirdir. Gözəl bir mənzildir. Baxın, belə bir qonaq otağı var. Dəyərli izləyicilər, buradakı kolon təbii ki, sual altındadır sizdə. Bu mənzilin tin hissəsinə düşdüyü üçün bura gözəl bir dolab yığdırıb bunu itirmək mümkündür. Yəni mənzilin tən ortasında deyil. Burada da balkonun digər tərəfə çıxışıdır. Bayaq təqdim elədim sizlərə yataq otağından. Baxın, belə bir 2 pəncərəli böyük qonaq otağı var. 105 kvadrat metr sahəyə malikdir bu mənzil. Qanuni 3 otaqlıdır. Qapıları da evro qapı, evro təmirli qapıdır. Bəzəkləri, dizaynı fərqlidir. Deməli, dəhliz boyunca davam eləyirik. Sizlərə qapıdan girişi göstərim və sanitar qovşağını göstərim. Bax, bu hissədə mənzilimizin sanitar qovşağıdır. Geniş belə bir sanitar qovşağı var. Genişliyə fikir verin. Duş kabin üçün yer də nəzərdə tutulub. Bu hissədə isə giriş hissəsidir. Çöl giriş qapısı da görürsüz, seyf qapıdır. Girişdən daxil olan kimi üzbəüzdə bizi belə mətbəx qarşılayır dəyərli izləyicilər. Böyük mətbəxi var, yəni baxın bir dənə. Qranit hissələr istipol döşəmədir. Burada geniş bir mətbəxi var və mətbəxdən də əlavə bir balkona çıxış var dəyərli izləyicilər. Burada da növbəti balkonumuzdur. Kombi istilik sisteminin qaz sağazı burada quraşdırıb, hamısının yeri bu balkondadır. İdeal bir mənzildir. Nəğd qiymətdə satışdadır, 157 min manatdır, endirim yeri olacaq. 105 kvadrat metr sahəyə malikdir. Qanuni 3 otaqlıdır. Xırdalan şəhərində Avpark yaşayış kompleksi yaxınlığında yerləşən yeni tikili binadadır. Məktəb bağça ətrafındadır dəyərli izləyicilər və vurğulayım ki, avtobusdakı binanın önündən keçir. Əldə etmək istəyənlər əlaqə saxlayın, kanala abunə olmağı, videonu bəyənməyi unutmayın və bir də qeyd eləyim ki, binanın lifti də var, yaşayışlı kupçalı binadır. Sağ olun, təşəkkür edirəm.